izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle kesmikli piroğun hazırlanması kaydasını bölüşmek istedim. Evvelce 200 gram otak temperaturunda kereyağı götürürük. Üzerine 200 gram şeker tozu əlavə edirik ve 2 yumurta mikserle çalırız. Daha sonra karışığımıza kesmeyi əlavə edirik. 200 gram kesmeyi. Mikserle bakın bu şekilde çaldıktan sonra 2 stekan unu əlavə edirik. Bir kabartma tozu ve bir vanilin de əlavə edirik. 2 stekanı da əlavə edirik. Baxın, belə bir qatılıqda qarışıq alınır. İndi isə bir şaftalı və yaxud kim istəsə ərikdən istifadə edə bilər. Götürüb, qabığını doyurub. Tövsiyə edirəm ki, bir qədər bərk olsun, yumuşaq olmasın. Bu şəkildə xırda-xırda doğruyoruz. Formanı götürürük və içərisini yağlayırıq. Yağladıqdan sonra bir qədər un səpirik. Formanın diametri 24 santa qədərdir. Bu şəkildə yaydıqdan sonra içli üçün doğradığımız şəftalını əlavə edirik. Kim istəsə içli üçün cemdən də istifadə edə bilər. İndi isə ikinci hissəmizi də əlavə edirik. Bu şəkildə yaydıqdan sonra əvvəlcədən isidilmiş 180 dərəcəli temperaturda 30-40 dəqiqə ərzində bişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq piroğumuz hazırdır. Siz də bişirib afiyetle yiyə bilərsiniz. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.